Dikkat edeceğiniz xüsusi məqamlardan biri budur. Bütün təvhid inancına mənsub insanlar. Məzhab fərqi yoxdur burada. Burada bütün ağl sahibləri eyni hökmdə birləşə bilirlər. O hökm bundan ibarətdir. İslam peyğəmbərindən sonra bəşərin mütləq bir idarə ediciyə, bir imamə Bir öndərə, bir ilahi liderə ehtiyacı zəruridir, bu qaçılmazdır. Necə ki bəşər hidayətini Əziz peyğəmbərimizin sünnət və risalətinə əsaslanaraq yaşayırdı. Necə ki onun idarə etməsinə iman gətirmişdi, imamətdə həmin idarə etmənin ardıdır. İmamətin vücudunun İmamətin mövcudluğunun zərurətində bütün müsəlman İslamı tanıyan hər kəs qəbul eləyir. Hər kəs belə bir insanın olma zərurətini qəbul eləyir. Bunu nə incində, bunu bütün sahələrimizdə belədir. Bir idarə edici olsun gərəkçi ardıcıl gələn gənclərə doğru bir idarəetmə təqdim eləsin. Bu bir mənalıdır. Bunu qəbul etməmək mümkün deyil. Yəni Peyğəmbər sallallahu alayhi ve alaihi və sallamdan sonra ümmət öz başına qala bilməzdi. Ümmətə bir başçı lazım idi. Bu başçının özü aql dəlilləri ilə vacibdir. Əgər olmazdısə, bəşər yaşamağı itirməzdi. İtirmiş olardı. Əməllərinin elmi keyfiyyətini itirmiş olardı. Əslə burada deyil. Burada heç bir ixtilaf yoxdur. İxtilaf bir məqamdadır. O məqama təyin olunan şəxsin necə təyin olunmasındadır. İxtilaf qarşıdurma peyğəmbərdən sonra bir ilahi liderin olmasının haqqında deyil. Bunu hamı bilir. Amma o necə təyin olunur? Bax, burada qarşıdurma yaranır. İki yol var. İki yoldan biri ilə təyin oluna bilər bu yalnızca. 1-ci yol mensubun min qibalillahü taala ya sözü gedən məqamın üzərinə təyin olunan şəxsiyyət Allah tərəfindən seçilməlidir. Yaxud da toplum və insanların cəmləşməsi. Yəni bizim özümüzün nisbətdə insan səs verməsi nəticəsində olmalıdı. Bunun üçüncü yolu yoxdur. Başar özünə səs vermə yolu ilə peyğəmbər seçə bilmədiyi kimi peyğəmbərdən sonra peyğəmbərin vəzifəsini daşıyacaq insanı da seçə bilməz. Yəni imaməti təyin edən insanların bir araya gəlib birini bir yerə təyin etməsi deyil. Sözü gedən imamət adi bildiyin sənin ailə rəhbərliyin deyil. Yəni öz evində olan rəhbərliyin deyil. Bir şirkətin müdiri olmaq deyil. Sözü gedən imamət uşaqdan böyüyə, bəyləndən xanımına, cahilindən aliminə, cavanından yaşlısına, dünyasının və axirətinin səadəti olacaq imamətdir. Səadəti olacaq idarəetmədir. Burda böyük bir həyat nizamnaməsidir. İmaməti bu baxışda bucür görün. Yəni xanım Fatimə Zehra sallallahu alayhaun uğrunda şəhid olduğu məqam bütün bəşərin əbədiyətinin doğru nizamnaməsidir. Və biz bütün bəşəriyyətin səadətin tərəfdarı olduğumuz üçün xanım Fatimə Zəhra'nın məclisində oturmağımızı da anlamalıyıq. Bizə ideoloji təsir budur. Bəsit əynimizə qara ginib oturub ağlamaq üçün gəlməmişik bura. Biz savatsız insanlar deyilik ki, ancaq ağlayaq. Ağlamaq ayrı məsələdir, ağlıyıq çünki sevirik. Çünki əzizimizdən də əzizdir. Bağlamalısan buna, bu təbiidir insan. İnsanın sevdiyi birinə toxunarsan, incidərsən onu, o ağlayar. Amma bunun ağlımızdakı təsirlərini, gənclərimizin din və iman xususunda onların zehninə qoyacaq izlərdən söhbət edirik biz. Və bu çox vacib bir məqamdır, çox əhəmiyyətli bir məqamdır. Peyğəmbərdən sonra İslam peyğəmbərinin bütün risalətinin davam etməsi insanların özlərinin seçimi ilə təyin olması birbaşa ziddidir. Çünki heç kəs özünə peyğəmbər seçə bilməz. Eşitmisiniz hansısa bir qövüm yığısdı, ağsaqqallar bir peyğəmbər seçdi. Belə bir şey olub Sonra da o peygamber hak olsun ve onun elimi bitöv olsun ve o bizde hiçbir şüphe yeri yaratmasın ve o ölü dirilsin ve o ne bileyim hastaya şifa versin. Böyle bir şeyler olur mu? insanın özünün seçtiği yolla böyle bir şey eşit mi? Mümkündü mü? Ümumiyetle ağlınız ve vicdanınız bunu hazmedebilir mi? Mən, sen, biz, siz, onlar cemleştik. Özümüze bir peygamber seçtik. Salam, filan kesin oğlu, filan kesin. Sen bundan sonra oldun bizim peygamberimiz. Peygamber kimdi bəs? Buna da bir açıklama vermeye lazımdı. Peygamber hiç vakti zatını görmeyeceğin... Öz yaradıtdıqları ilə güdrətini aşikar eliyən əcib və qərib güvvənin sahibi olan Allahın səfəridir. Öz başına milyon il yaşa bu dünyada sən Allaha nisbətdə o necədir yol tapa bilməzsən. Peyğəmbər deməsəydisən hardan bilərdin ki, o həm mərhəmətlidir, həm qisasalandır. Səni yaradandan söhbət gedir. Səni yaradan sənin özünün özvə marağından daha artıq maraqlı olmalıdır mövzu olaraq. Özünlə necə məşğulsan? Hər gün özünlə məşğulsan bəni adam. Sənin özündən də daha müqəddəm vacib səni var edənin keyfiyyət olmalıdır. Yəni peyğəmbərlik Allah haqqında doğru məlumat almaq deməkdir yoxsa yanlış anlarsan. Yanlış tanıyırsam. Necəki peyğəmbərləri tanımayanlar Allahı xəta ala tanıyıblar. Necəki imaməti təhrif edənlər Allahı yanlış tanıyıblar. Biri cisimləşdirib, biri məkanlaşdırıb, biri öz hislərində məhdudlaşdırıb Unutmayın əziz qardaşlar, Peyğəmbərimizin sallallahu alayhi ve sellemin ilahi mənəfət nisbətində dediyi cümlələr içərisində bu bu mübarək söz bir qanun xarakterli öz növbəsində qeyd olunur. Belə münacat eləyir də Allah'a ki, sən ey Allah özünü bizə necə tanıtdırmısan, biz səni o cür tanıyırıq. Biz özümüzden sənə qanunlar təyin edə Sen Sən demisən ki, mən belə Allah'am, biz iman getirmişik. Sen demisən ki, ben bu cürəm, Təkəm şərikim yoxdur, dünya budur, sən osan o budur, bu odur, sən demisən biz də yenə biz iman gətirmişik. Biz deməmişik ki, sən tək sən şərikin yoxdur. Sən özün demisən ki, mən təkəm şərikim yoxdur, biz iman gətirmişik. Yəni peyğəmbərliyi kiçimsəməyin demək istəyirəm. Peyğəmbərlik peyğəmbərlik aldığın nəfəsdən daha vacibdir. Anlaya bilsən əgər. Peygəmbərin varlığı, elmi, şəriəti, risaləti sənin üçün nəyi təyin edir? Onu anlaya bilsən, sənin canından da üstündür. Bədənindən də üstündür. Ruhundan da üstündür. Yaxşı, indi ki bu peyğəmbəri biz özümüz seçə bilmirik. Bəs peyğəmbərdən sonra peyğəmbərin misyə və vəzifələrini icra edilən şəxsin şəxsiyyətini necə özümüz seçə bilərik Bunu da Allah seçməlidir. Seçdi də. Əmr etdi də peyğəmbərinə sallallahu alayhi və alayh Özündən sonra sənin bu risalətinin vəzifəsini daşıyan insanın kimliyini seçdi də təyin elədi də bax onun üstünə Çəkilmiş hücuma qarşı Hz. Zəhra (s.ə) müdafiə elədi və bu uğurda şəhadətə yüksəldi. Və bu şəhadəti qeyd eləmək tövhidə, nubuwwata, imamətə, məada, iman gətirmiş, ölümdən sonra varlığın həqiqətini anlayan, burada əməl, orada hesab olduğunu bilən hər bir vicdan sahibinin borcudur hər bir vicdan sahibinin Allah imamətin kimin vasitəsindən təyin elədi? Öz peyğəmbərin vasitəsi ilə təyin elədi. Heç vaxt da insan evladı öz-özünə yığışıb birini din başçısı, Allah hökmünü bilən, Allah adına danışan deyə bilməz. Təyin olunur sənə düşən itayət sən təyinə digidilsən sən təyinə dantaraftilsən ola da bilməzsən çünki sənin o qədər ilmın o qədər təcrübən o qədərmirsə sənin ağlında o qapı bağlıdır yoxdur elə bir şey çox demişəm də hədisi ayyəni bir an qoysaq qırağa gedin ağlınızdan ibadət eləyin yaşayın görüm necə yaşayacağıq Göz öz ağlımla dəstəmaz almağı yəni bir izah elə mənə görüm necə aldılar. O necə bir olan şəhid? Mümkündür bu. Bu odəməti ki sən öz ağlımla Xaliqin səndən istəklərini təyin eləyə bilməzsən. O təyi nedir sənin cinsindən olan biri ilə sənə itayət fərz olur. Ona itayət Allah'a itayətdir. Ona isyan Allah'a isyandır. Ona nisbətdə cinayət Allah'a cinayətdir. Ona sədaqət Allah'a sədaqətdir. Özündə olan sifətləri öz peyğəmbərlərinə də verir. İcimizdən heç birimiz peyğəmbərə bənzəyə bilməzsiz. Nə elimdə, nə əməldə, nə bir başqa şeydir. Yəni özünə necə şirki qadağan eliyib, Allah'a şərik qoşanın günahı aff olunmur. Onun yer üzündəki səfərini də başqası ilə bənzətmək, qarışdırmaq, səhv salmaq elə Allahı çərikqoşmaqdan eyni şeydir. Bir an təsəvvür edin ki, yoxdu. Necə ki yoxdu da. Ümmətin içində necə ki olmadı da. Evində bir hücrədə qaldı bizim əməllərimizə görə, bizim sadiq qalmamağımıza görə. O bir anlıq yoxdur. Hardan öyrənəcəksən adama deyərlər. Sən necə öyrənəcəksən? Sən nə biləcəysən ki, səni yaradan səndən nəyi, necə istəmişdi? Necə ona iman gətirə bilərsən? Tom dəyərini başa düşürsən. Ondan sonra xanım Fatimə Zəhra'nın salamullahü alayhi onun uğrunda mübarizə apardığının niyyətini yaxşılamayırsan sonra deyirsən ki bütün bəşər sənə borcludur. Aqlın özü bunun həqiqətini qəbul etmədədir. Aql hər bir normal aql bilir ki bura qədər deyilənlər, yəni peyğəmbərdən sonra ümmətin özbaşına qalmaması, ümmət dedikdə səni məni yox e ilahi qanunlar səndən məndən üstündür. Allah Rəsul üçün belədir. Yəni risalət ilahi konstitusiya sönnə məndən üstündür. O həmin qanunları məni yaratmamışdan öncə yaratmışdı, təyin etmişdi, maddələştirmişdi, sonra məni yaratmışdı. Yəni o risalətin özü məndən üstündür. Onun üçün peyğəmbər də buyurur sallallahu alayhi və alayhi və sallam öz doğma balam bilsə ki Allah qanununu çeynib Biz dem ki öz doğma balam Allah qanununu çiyniyib baxmaram o mənim balamdır. Cəza tətbiq olunmalıdırsa özüm tətbiq edərəm. Demək istiyir ki onun qanunu mənim balamdan mənə daha əzizdir. Yəni Allah rəsulunun risaləti onun Dialoji anatomik ardınca gələnlərdən daha üstündür. Və sonra bizə də bir mesaj yolluyor. Buyurur ki, mənə ən yaxın olanınız ən çox təqvalı olanınızdır. Yəni hansınız daha çox bu risalətə tabe siz, əməl edirsiniz, o mənə yaxınsınız. Öz bir yanında olan əməl eləməsə uzaqdır. Məndən sonra yaşayanlar əməl eləsə yaxındır. Yəni yaxınlaşdıran, uzaqlaşdıran meyyar qohumbazlıq deyil. İlahə risalətdi. Xanım Zəhra ilahə risalətinin şahadatidir, şahidəsidir. Salamullah əleyha. Ağıl bunu qəbul eləyir. Niyə və necə qəbul eləyir? Allah müvəffəq eləsin. Mən mövzunu sizə yaxşı izah eləyə bilim, Əyyame Fatimiyənin həqiqətləri xususünda yaxşı maarifləndirici məqamları sizə deyə bilim, dinləyicilərimizə deyə bilim. Heç kimin yaşadığı həyat mənim marağımda deyil. Yəni kim nəyə necə inanırsa özü bilər. Mən onu müzakirə eləmirəm, etməmişəm, etmək fikrim də yoxdur. Bir adam var məsələn küçədə o qədər Allahı heç qəbul eləmeyən insan var ki, nəyinini özü bilər. Qarşıma çıxsa məndən Allah var soruşsa, hə, ona bir cavab verərəm, sübut etməyə çalışaram. Amma kimsənin seçdiyi yol Məni bağlamaz, özü bilər. Biz bu günün həqiqətini müzakirə edirik. Biz həyata peyğəmbərlik pəncerasından, imamət pəncerasından baxdığımız zaman məna tapan insanlardandıq. Biz o cür inanan insanlardandıq. Əks halda yaşa, ye, iç, qocal, öl, sağol. Biz belə düşünmürük. Bunun ardı var deyirik. Boş-boşuna deyil bu. Biz bu cürün anarık. Elə-belə yaranmamışam və nədən özdə mən olmuşam? Orasına da bir bağanda ümmiyyətlə adamın ağlı donur. Nədən nə olduq? Bu öz başını ola bilməz. Bu qeyri-adi yaradılış, bu sənətkarlıqla yaradılış boş-boşuna ola bilməz. Ancaq qəbrə qədər ola bilməz. Bunun bir ardı var. Bax o ardı əbədiyyətdir. Bunu da, onu da təyin eliyən, necə yaşamaq lazımdı öyrədən risalətdir. O risalət peyğəmbərdən gəlir, peyğəmbərdən sonra Allahın istədiyi şəxslərdə həsr olur. Onu hər adam gəlib götürə bilməz. Bunun müdafiəsidir. Bunun şahidəsidir. Salamullah alayh. Əzizlər, baxsanız həyatınıza bütün hə, öz həyatınıza, yox, bütün varlığa, çayınata. Adıcə yerdən bitən bir ot, əlef. Nə bilim, yağışı suyub hər hər bir sahəsi. Baxdırsan, görürsən, incəliyirsən, görürsən ki, bu bir sənətkarlıqda yaradılmış bir şeydir. Bunu yaradan yaradılışın kökündə bir elimlə yaradı. Yəni mütləq elim sahibidir. Və hər bir şeyi sələtkarlıqla yaradıb. Heç nə boşboşuna deyil. Özbaşına deyil. Hər şeyin bir mənası var. İnsan orqanı, gözün biri bir aləmdir, qulaq bir aləmdir, mədə bir hərəsi bir aləmdir ya bildiyin aləm. İçində o qədər elementlər var ki, batırsan baxırsan ki bir balaca gözdür amma sən bilsən ki onu bir göz həkimindən soruş. Görür o da sənin kimi balaca göz gözündə görür? Yox. Çünki əlmi var. O baxanda əlimlə baxır və onu artıq balaca bir pi parçası yox, böyük bir güdrət gözündə görür. Allah hər şeyi bucur sənətkarlıqda yaradıb. Bu yaradılışın əsası özü imamətin zərurətini təyin edir, təsbit edir. Hər şeyi bucür, ecaşkar yaradan Allah, hər şeyi bucür, qəribə yaradan Allah və peşəkar sənətkarlığda yaradan Allah, bu peşəkarlığın Temelinde elim sahibidir, mutlak elim sahibidir. Yaşı bu elimden haberi kimin olsun gerek? Kim bu elimle biler? Bunu bilmeye lazımdır. Bunu bilen olmalıdır ki sonradan yaşayacak insanların hayatı cefa olmasın. Yaradılışı, ölümü, zulüm olmasın. Dikkat edin ha kardeşler, derin ve derinden de də derin meyamları sizin için ifade edeyim. Allah Resulunun risaləti gəldiyi coğrafiyada məhdudlaşmır. Yaşadığı coğrafiyada məhdudlaşmır. Yaşadığı insanların sayında məhdudlaşmır. Niyə məhdudlaşmır? Çünki həyat davam eləyir. Allah o dövrün insanların Allahı deyil. Bizi də yaradıb. Biz də xalq edib. Yaradır hələ. Hər an yaratmaqdadır. Elə saniyə yoxdur ki, nəsə yaranmamış olsun. Elə saniyə yoxdur ki, paralel olaraq nəsə ölməmiş olsun. Qəribə mexanizmdir bu. Bunu idarə etməymi onlar? Bunun sayını saymaq mı onlar? Hələ hələ yarattığı su altındakı canlılardan birini deyim sizə. Siz təsəvvür eləyin, vurun bunu o cədvəl üzərində, hesablayın ki, bütün kainat bu cürdür. Bir balıq var, sürü şəklində yaşayır. Sürü Çox da böyük həcimlidir. Birinin gündəlik qidası 3000 ton balıq yeməlidir. Biri Çatdırarsanmı bunu saymağa? Bunu idarə edənin yərizündəki səfirinən müdafiə söhbəti gedir Əyyâmü Fatimiyətdir. Yəni bu yolla da Allah Mütalın özünü, elmini, ədalətini, hikmətini müdafiə eləyir. Salamullah aleyhim ecmaîn. Həyat müdafiə eləyir, əbədiyyət müdafiə eləyir. Elə məclisə gir ağla bu deyil, hədəf bu deyil. O bizim sevgimizdəndir. Biz ağlayırıq əzizlərimizi ağlayırıq, ağlayacağıq da. Adam anasını itirir, 5 il, 10 il sonra yadına düşür ağlayır adam nənəsini, babasını itirir. Heçsənə aidiyyəti olmayan bir insan günahsız ölür, yadıva düşür, ağlayırsan. Bu insanın fitrətində olan bir şeydir. Amma məqsəd başqa şeydir. Həyat davam edirsə, bəs ilahi risalet davət etməzmi? İnsanlar yaşamayacaq mı? Sonrakı insanlar Allah'a iman gətirməyəcəmi? Onlar içində yaxşılar olmayacaq mı? Yaxşı, bu insanlığa doğru Allahı doğru tanıtmaq. Baxın, Allah hər bir qəlbdə bir cürdür. Adam özünə görə seçib. Adam özünə görə daşıyır. Beyni bu qədər tutur, bu qədər daşıyır. Amma hər bir insanın öz qədəri Allah o duranlamında deyil ki, Allah çox böyükdür. İmam Bağır Aleyhisselam'dan bu hadisi demişim. Bu məsciddi de yadımdadır. münasebeten bir de deyim. Hz. öz yaxınlarından birinə, tələbələrindən birinə sual verdi ki, namazda deyirsən Allahu Ekber ya tesbih edirsən Allahu Ekber. nese. yani mənası budur ki, Allah böyükdür. Deyə mi, böyülüyü nə qədərdi? Böyülüyü nə qədər təyin edə mi? Buna inanan ve dilinde diyen insan bu suala biz de Bize de verilir bu sual. Allah büyüklü, ne kadar büyük. Nece başa düşürsen bunun büyüklüğünü. Cevap verdi ki Allahu ekberu min kulli şeyin. Allah her bir şeyden büyüdü. İmam buyurdu ki nagis cevap verdin. Allah ve her şey sen ikiye böldün. içləşdirdin, ədədləşdirdin, cüzləşdirdin, hissələrə böldün, birini o birisindən müqayisə elədin, Allahı hər şeydən böyük bildin. Elə bir şey varmı ki, o şeydə Allahım izni, güdrəti, elmi olmamış olsun? Allahdan ayrı olan bir şey tapa bilərsən? Top Elə bir şey tapçı o yaradıcıdan ayrı müstəqil qala bilsin, nəfəs ala bilsin, hərəkət edə bilsin. Tapa bilərsənmi onu? Demə istirir ki, hər şey Allahın əsəridir. İndi necə başa düşək biz onun böylüğünü? İmam belə cavab verir. Bunu bunu professor zehinliyi insanlar yaxşı başa düşər. Buna elm əhli yaxşı başa düşər nə deməkdir? İmam belə deyir. Allahü əkbəru min Yusəf. Allah onu vəsf etməkdən böyükdür. Doğru olan cavab budur. Allah hər şeydən böyükdür, yox. Allah onu vəsf etməkdən böyükdür. Yəni hər şeydə ilahi qüdrət var, hər şey öz təbiəti ilə Xaligindən xəbər verir. O xəbərlər Xaliginin qüdrətinə, elminə, hikmətinə bir vəsfdir. Sənin tapdığın hər bir vəsf onun yanında cılızdır. Nə tapsan onun yanında balacıdır. Allah böyükdür bu mənada. Yaxşı bu böyülüyün mərkəzi olmalıdır. O mərkəzin üstündə savaş gedir, xanım onun yolunda şəhid olur. Bunu doğru çatdır insana. Əyyâmü Fatumiyəni goy bilsin nə günüdür. No loop. Bir sadəcə cisim dalaşmıb burada. Burada bədənlər savaşmıb, burada böyük elmi, böyük inkişafi Böyük axirət savaşı gedir burada. Bəşərin həyatı mövzudur. Sabahlar mövzudur, gənclik mövzudur. Kəsb olunmuş o məqamın yaratdığı fəsada bax. Fəsada bax. Elim getdi, ədalət getdi. Allahın adına nə istəsən hərə bir söz danışır. Biri bir tane corap satsın diye 50 defa Allah'a yalan diyecek.